Deməli, dəyərli izləyicilər, axırıncı sual, asan sual. Cavabı görməliyik ki, dəqiq. Vsyo, gəlin elə isə sualımızı verək. Adınız necə oldu ilk öncə? Nuran. Nuran? Bəli. Nuran bəy, sizə belə bir sualımız var. Yazda doğar, payızda tökülər, hər tərəfi yaşıl olar, sonra saralar. Nədir bu? Ağac. Başqa o, bir də deyirəm. Yazda doğar, payızda tökülər, hər tərəfi yaşıl olar, sonra saralar. Onunla bağlı bir şeydir. Ağacla bağlıdır. Başqa nə ola bilər? Budaq. Başqa. Gül. Başqa. Bax, yazda doğar, payızda tökülər, hər tərəfi yaşıl olar, sonra saralar. Hər tərəfi yaşıl olur, sonra saralar. Ağac da qaqa. Ağacın nəyisə var da orada. Ağacın nəyisə var. Xəzan. Xəzana nə deyirik biz? Dəri kimi yar. Xəzan demirik. Yarpaq. Yarpaq. Gördüyünüz kimi dəyərli izləyicilər, suallar asandır, özümüz kömək eləyirik. Mağazamızda hədiyyə qazandınız, qardaşın hədiyyəsini ver. Vsyo, xoş xəbərlər eşidəsən. Səhifəmizi takib elə zəhmət olmasa. Səhifəmizi kim takib eləyirsə, birbaşa Instagram və TikToka ürən hansını istəyir. Səhifəmizi kim takib eləyirsə birbaşa veririk, eləməyənlərə də ad. Mələk Telekom az. Telekom az. Xeyr, odur. Bəli. Vsyo. Xeyirli olsun Nuran, xoş xəbərlər eşidəsən. Sağ olun.